Вести с Дагестана. Танышыр Махачкала. Ахшамныз хейр, хөрмәтле динләячләр. Дагыстан радиосы илә Азербайджан дилендә Махачкала 105.6, Дербент 104.9, Хасавюрт 101 FM диапазонында хәбәрләр бурахлышыны динләячсіңіз. Микрофон қаршысында журналист Зөһрә Мусаева, режиссер пульты арқасында Мина ханым Мамаева. Bugündən etibarən işlə məşğul təqaüdçülərə ödəniş məbləği 244 rubl əlavə olunur. Bunun üçün hər hansı ərizə yazmaq tələb olunmur, hesabat avtomatik olaraq tətbiq olunur. Mənzil kommunal xidməti ödənişlərində yenilik ondan ibarətdir ki, avqust ayının 4-dən etibarən fövqəladə hallardan mənzili könüllü sığortalama barədə qanun qüvvəyə minir. Yeni norma test rejimində 7 regionda tətbiq olunacaq. Eləcə də əldə olunmuş avtomobil istehsalçı yaxud rəsmi dealer salonunda qeydə alına bilinər. Bunun üçün dövlət yol hərəkəti təhlükəsizliyi müfəttişliyinə müraciət etmək lazım gəlməyəcək. Respublikanın Səhiyyə Nazirliyində keçmiş müşavirədə 180 min Dağıstanlının dispanser müayinəsindən keçdiyi qeyd olunur. Əhalinin 49% risk zonasına daxildir. Müayinə zamanı 129 nəfərdə şiş aşkar edilib. Uşaq müayinəsinə gəldikdə 254 min nəfər əhatə olunub, plana 750 min həddi büluğa çatmayanların müayinəsi daxildir. Mahaçqalanın Sovet rayonu ərazisində təhlükəsiz yollar partiya layihəsinə daxil edilmiş 14 küçədən 11-də təmir işlərinə qoşulub. İşlərin gedişinə Yedinaya Rusiya partiyası Mahaçqala bölgəsinin yerli siyasi şura üzvləri, paytaxt müdiriyyəti Mahaçqala şəhər yığıncağının deputatları nəzarət edir. Xatırladaq ki, Mahaçqalada partiya layihəsi üzrə 54 küçədə təmir işləri aparılacaq ki, nəticədə şəhərin nəqliyyat logistikası nəzərə çarpacaq dərəcədə yaxşılaşacaq və piyadaların, sürücülərin təhlükəsizliyi yüksələcək. Respublika hökuməti sədrinin birinci müavini Anatoli Karibovun rəhbərliyi altında keçmiş müşavirədə respublikada palliativ yardımın təmini məsələləri müzakirə olunub. Müzakirələrdə Dağıstanın Səhiyyə Nazirliyinin nümayəndələri eləcə də tibbi müəssisələrin baş həkimləri iştirak edib. Zabota internat evi nümunəsində palliativ yardım göstərilməsində müəyyən problemlərin qaldığına baxmayaraq müsbət dəyişikliyin müşahidə olunduğu qeyd olunub. Bir qədər əvvəl buraya baş çəkmiş hospislərə yardım üzrə Vera Xeyriyyə Fondu təsisçisi Anna Federmesser bunu təsdiqləyib. Hazırda internat evində uşaqlar üçün müxtəlif əyləncə qurğuları quraşdırılıb. Yaxın müddətlərdə hovuzda pasientlərin ixtiyarında olacaq. Respublikanın digər tibb müəssisələrində də iş aparılır. Tədbirdə iştirak edən baş həkimlər palliativ yardım kabinetlərinin təşkili barədə məlumatla çıxış etmişlər. Müzakirələrin yekunlarına əsasən Anatoli Karibov Dağıstanda palliativ tibbi yardımın inkişafı proqramına təkliflər hazırlanmasını müvafiq sahədə təşkil edilmiş iş qrupuna tapşırıb. Rusiya miqyasında ipotek tətili barədə qanun qüvvəyə minir. Beləliklə, ipotek ödəyən yarım il müddətinə ödənişi dayandıra yaxud onun məbləğini azalda bilər. İş yerinin itirildiyi, ödənişçinin birinci yaxud ikinci dərəcəli əlil kimi tanındığı, 2 ay gedişində əmək qabiliyyətini itirdiyi, gəlirinin 30%-dən çox olmamaq şərti ilə ixtisar edildiyi ipoteka tətilindən istifadə hüququ verir. Qanundan ailə üzvlərinin sayının artdığı halda da istifadə etmək mümkündür. Bu zaman ümumi gəlir 20%-dən çox azalmalı, ipotek ödənişi isə bu gəlirin 40%-dən çox hissəsini təşkil etməlidir. İpotek tətilindən vətəndaş yalnız bir dəfə istifadə edə bilər. İpotek tətili barədə qanun artıq qüvvədədir. Az təminatlı və çoxuşaqlı ailələrə birinci sinifə gedəcək övladının məktəbə hazırlığı məqsədi ilə vəsait ödənəcək. Bu məqsədə 18 yaşından yuxarı olmamaq şərti ilə 3 və daha çox uşaq tərbiyə edən ailələrə 2000 rubl
veriləcək. Müavinəti əldə etmək üçün valideynlər aşağıdakı sənədləri hazırlamalı olacaqlar. Bir dəfəlik maddi ödənişin təyini barədə ərizə, uşaqların doğum haqda şəhadətnamələrinin surəti, uşağın birinci sinifə qəbul edildiyi barədə təhsil orqanlarından arayış. Müvafiq ərizələri sosial müdafiə orqanları cari il dekabr ayının birinə dək qəbul edəcək. Avqust ayının biri Azərbaycan dili və əlifbası günü kimi əlamətdardır. Azərbaycan xalqının dünya sivilizasiyasına bəxş etdiyi nadir töhfələrdən biri də Qobustan və Gəmi Qaya təsvirləri, həmçinin epigrafik abidələrdir. Tarixi faktlar sübut edir ki, bu qiymətli əsərləri yaradan xalq müxtəlif yazı növlərindən və əlifbalardan istifadə etmişdir. Qədim Manna dövlətində yerli yazı növü ilə yanaşı, heroqliflərdən də istifadə olunduğu məlumdur. Ulu əcdadlarımız olan Albanların 52 hərfdən ibarət əlifbası vardı. Ətraf dövlətlərdə olduğu kimi Azərbaycanda da İslam dininin yayılması ilə əlaqədar Ərəb əlifbasından geniş istifadə olunmuş, 100 illər boyu Ərəb dili, din, elm və təhsil dili rolunu oynamışdır. Lakin əsrlərlə müxtəlif xalqların mədəni əlaqələrinə xidmət etmiş Ərəb qrafikası dilin səs sistemini bütün dolğunluğu ilə əks etdirə bilmir. Onun quruluşu və xarakteri haqqında tam aydın təsəvvür yaratmırdı. Bu çatışmamazlıqlar Mirzə Fətəli Axundzadə başda olmaqla dövrün mütərəqqi marifçi ziyalılarında əlifba islahatı keçirmək ideyaları yaratmışdı. Lakin o vaxt bu ideyanı həyata keçirmək mümkün olmamışdı. 1922-ci ildə Azərbaycan hökumətinin qərarı ilə yeni əlifba komitəsi yaradılır. Bu komitəyə Azərbaycan Türk dili üçün latın qrafikalı əlifba tərtib etmək tapşırığı verilir. Bu, yeni əlifbaya keçilməsi yolunda atılmış ilk ciddi addım olur. 1923-cü ildən etibarən latın qrafikalı əlifbaya keçmə prosesi sürətləndirilir. 1926-cı ildə keçirilmiş 1-ci Ümumittifaq Türkoloji Qurultayın tövsiyəsinə əsasən 1929-cu il yanvarın 1-dən etibarən Azərbaycanda kütləvi şəkildə latın qrafikalı əlifba tətbiq edildi. Bu hadisə Azərbaycanda savadsızlığın ləğv olunmasında mühüm rol oynadı. 1940-cı il yanvarın 1-dən Kiril qrafikalı əlifbaya keçmək haqqında qərar qəbul olundu. Sonralar Kiril qrafikasının Azərbaycan dilinin fonetik səs sisteminə uyğunlaşdırılması üçün Azərbaycan Kiril qrafikasında müəyyən dəyişikliklər aparıldı. Yarım əsrdən çox bir müddət ərzində Kiril qrafikası ilə Azərbaycan elmi və mədəniyyətinin qiymətli nümunələri yaradıldı. Azərbaycan öz dövlət müstəqilliyini bərpa etdikdən sonra latın qrafikalı Azərbaycan əlifbasının bərpası üçün tarixi şərait yarandı. Nəticədə 1992-ci ildə latın qrafikalı Azərbaycan əlifbasının tətbiqi barədə qanun qəbul olundu. 2001-ci ildə isə latın qrafikalı Azərbaycan əlifbasına keçid başa çatdırıldı. Latın qrafikalı əlifbanın tətbiqinin Azərbaycan Respublikasının siyasi həyatında yazı mədəniyyətinin tarixində mühüm hadisə olduğu nəzərə alınaraq Azərbaycan Prezidenti Heydər Əliyev 2001-ci il avqustun 9-unda fərman imzalamışdı. Bu fərmanla avqustun 1-i Azərbaycan Respublikasında Azərbaycan əlifbası və Azərbaycan dili günü elan edilmişdi. Siz xəbərlər buraxılışını dinlədiniz.